Adətən biz döyüşdə yaralananları müraciə edirik. Amma burada nəsə qəribə bir xəstəlik yayılıb. Dünya böyük təhlükə ilə üz-üzədir. Daxili orqana nüfuz eləmiş yeganə virus bir saat ərzində çoxalıb hüceyrəni öldürür. Nə balaca, sən azadsan. Cimbo! Cimbo! Nə olub sənə? Yayılan epizemiya hər saniyə onlarla insanın həyatına son qoyur. Budur, infeksiyanın yayılmasının ən nikbin proqnozu. 24, 36 və 48 saat. Təəssüf ki, fövqəladə tədbirlər qaçılmazdır. Robi, bəlkə virusun daşıyıcısı budur. Epizemiya bu gecə ayrı bedəm.